Milli Məclisdə təmsil olunan bütün siyasi partiyaların nümayəndələrinin müraciəti əsasında parlamentdə siyasi partiyalar haqqında yeni qanun layihəsinin hazırlanması ilə bağlı müvafiq iş aparılır. Sənədin ictimai siyasi əhəmiyyətini nəzərə alaraq yeni qanun layihəsi ilə bağlı ictimai dinləmələr keçirilir. Artıq birinci müzakirə kifayət qədər gərginliyi ilə yadda qaldı. Qonağım Ana Vətən Partiyasının sədri millət vəkili Fəzail Ağamalıdır. Onunla hazırlanan yeni qanun layihəsi haqqında danışacaq. Xoş gördük sizi Fəzail müəllim. Fəzail müəllim, yeni qanun layihəsinə ehtiyac nə idi? Bildiyim qədərilə artıq siyasi partiyalar haqqında qanun var idi. Buyurun. Bəli, 1992-ci ildə qəbul edilmiş olan və hələlik bu günə qədər qüvvədə olan siyasi partiyalar haqqında qanun Azərbaycanda siyasi partiyaların yaranması, fəaliyyəti haqqında kifayət qədər özündə etmiş olduğu maddələrə uyğun olaraq töhfələrini cəmiyyətimizə verdi. Və həmin qanun əsasında bugün fəaliyyət göstərən və qeydiyyətə alınan 60-a yaxın partiya mövcuddur. Belə bir zaman kəsiyində artıq ən müxtəlif səviyyələrdə yeni qanunun qəbul edilməsi haqqında müzakirələr gedirdi. Təbii ki, qanun qəbul ediləndən sonra onu təkmilləşdirmək üçün əlavələr və dəyişiklər də oldu. Bu da əhəmiyyətli, təbii ki, yanaşmalar idi. Ancaq bu da kifayət deyildi. İndi Azərbaycan xeyli dərəcədə özünün dövlət olaraq siyasi sistemini də gücləndirib. Azərbaycan xüsusilə olaraq 44 günlük vətən müharibəsindən sonra özünü dünya qalib dövlət kimi təqdim edib və bu müharibə eyni zamanda Azərbaycanın dövlətçiliyinin gücünü və imkanlarını dünyaya təqdim etdi. Bugünkünün reallığı bir mənalı şəkildə ortaya belə bir vacib və zarur məsələni qoyur ki, başqa sahələrdə olduğu kimi eyni zamanda siyasi partiya haqqında qanunda da günün reallıqlarını əks etdirən və gələcək perspektivləri özündə ehtiva edən yeni qanun layihəsi hazırlansın. Xüsusilə bunu qeyd etmək lazımdır ki, bəlli olduğu kimi cənab prezident 2019-cu ildən başlayaraq cəmiyyətimizin bütün tərəflərini əhatə edən islahatlara start verib və həmin islahatlar bütün istiqamətlərdə bugün də getməkdədir. O islahatların içərisində siyasi islahatlar xüsusi önəm kəsb edir. Və cənab prezidentin aparmış olduğu islahatların içərisində xüsusi əhəmiyyət kəsb edən siyasi islahatlar artıq cənab prezidentin imzalamış olduğu ayrı-ayrı sənədlərdə eyni zamanda Milli Məclisdə özünü ifadə etməkdədir. Yəni, artıq yeni siyasi konfigurasiya yarandı, Milli Məclisdə təmsil olunan siyasi partiyalar Milli Məclisin rəhbərliyində təmsil olundular. Bu kifayət deyil, əlbəttə. Əlbəttə, bu başlanğıcdır və bunu daha geniş miqyasda, daha uğurla aparmaq və siyasi partiyaların çox partiyalı bir sistemdə, siyasi sistemdə yerini və rolunu artırmaq üçün daha təkmilləşmiş və partiyaların fəaliyyətinə geniş imkanlar verən və eyni zamanda partiyaların Azərbaycanın siyasi sistemində verə biləcəyi töhfələrin miqdarını və miqyasını artırmaq üçün və eyni zamanda partiyanın deməli, bütövlükdə həm bələdiyyə, həm parlament, həm prezident seçkilərində fəallığını stimullaşdırmaq, bütövlükdə inkişaf etmiş demokratik ölkələrdə olduğu kimi həm də Azərbaycanda da siyasi partiyaların daha yüksək səviyyədə fəaliyyətini həyata keçirmək üçün belə bir qanunun yaranmasına ehtiyac var idi. Yəni, faktik olaraq indiki zaman kəsiyində siyasi partiya haqqında yeni qanunun qəbul edilməsi sosial sifarişə çevrilmişdir. Və bununla əlaqədar artıq qanun layihəsi hazırdır. Dediyiniz kimi təqdim olundu. Cəmiyyətə, mətbuatda müzakirələr getdi və dünən onun geniş bir partiyaların
çoxunun, xeyli hissəsinin, demək olar ki, bir neçə partisində olmaqla onların iştirakı ilə geniş diskusiyası keçirildi. Toxunacaq o məsələyə də, Fəzan Əməm. Amma yeni qanun hansı dəyişikliklərə səbəb olacaq və nə verəcək ölkəyə? Yeni qanun işlənib hazırlanarkən Venesiya Komissiyasının sənədlərinə sökənib, eyni zamanda işçi qrupunun dünən bununla bağlı verilən məlumatlara görə deməli 20-dən çox demokratik ölkənin də fəaliyyət göstərən siyasi partiyaların təcrübəsi, yəni qanunu daha doğrusu, siyasi partiyaların qanun mahiyyəti, təcrübəsi öyrənilib və təbii ki, Azərbaycan reallığı da, Azərbaycanın milli xüsusiyyətləri də, Azərbaycanın kalorisini almaqla deməli, bitkin bir qanun işlənilib, hazırlanıbdır. Yəni, biz onun maddələri üzrə təsifatını aparsaq, bizə xeyli zaman lazım gələcəkdir. Konseptual baxımdan bu qanun günün tələblərinə cavab verən, bir daha təkid edirəm, siyasi partiyaların bundan sonra fəaliyyətini geniş imkanlar yaradan, yeni yaranacaq partiyaların formalaşmasına geniş pəncərə açan, geniş imkanlar yaradan və siyasi partiyaların istimai siyasi proseslərdə fəallığını stimullaşdıran, seçki prosesində onun iştirakını reallaşdıran və əlbəttə ki, siyasi partiyaların cəmiyyətdə üzərinə düşən vəzifələr bu vəzifələrin təbii ki, dövlətçi və milli maraqlara söhkənməsini özündə əks etdirən bir konsepsiya əsasında hazırlanmışdır. Onun bütün müddaları təbii ki, nəticə itibarilə milli maraqlarımızı və dövlətçimizin güclənməsinə xidmət edəcək siyasi partiyaların fəaliyyətinə geniş imkanların açılmasıdır, yaradılmasıdır. Baxmayaraq ki, fərqli münasibətlər var. İndi təbii olaraq, dünənki müzakirələrdə də söylənildi, fərqli fikirlər, təkliflər irəli sürüldü. Bu təkliflər də nəzərə alınmaqla, bundan sonraki müzakirələrdə verilən təkliflər də nəzərə alınmaqla, təbii olaraq qanun layihəsi təkmilləşəcək, cilalanacaq və bitkin bir şəkildə arzuladığımız formada Milli Məclis tərəfindən qəbul ediləcəkdir. Bəri başdan, kimin nə deməklə asılı olaraq demək istəyərdim ki, bu qanun layihəsi ölkə prezidentinin aparmış olduğu siyasi islahatların mahiyyətinə tamamilə uyğundur. Qanunvericilik baxımından işlənib hazırlanmış olan bitkin bir qanun layihəsidir və eyni zamanda təbii ki, müəyyən təkliflərlə nəzərə alınmaqla düşünürəm ki, biz cəmiyyətimizə və siyasi partiyaların fəaliyyətinə stimullaşdıracaq, onun fəaliyyətinə geri imkanlar verə biləcək bir qanunu ərsəyə gəlməsinə nail olacaq. Fəzan Əməm, dünən ilk dinləmələr keçirildi və bu dinləmələrdə həm parlamentdə təmsil olunan partiyaların sədrləri, nümayəndələri, həm də təmsil olunmayan partiya sədrləri, nümayəndələri iştirak elədilər və kifayət qədər, deyərdim, gərgin müzakirələrlə yadda qaldı dünənki dinləmələr və orada qeyd olundu ki, 250-yədək müraciət daxil olmuşdu. Əslində, bu dinləmələr daha tez keçirilməli idi, amma müraciətlərinin sayı çox olduğu üçün, araşdırıldığı üçün bir müddət aldı bu və dünənə təsadüf elədi ilk dinləmələr. Bu dinləmələr barədə danışaq, yəni bu dinləmələr necə keçdi, hansı məsələlər müzakirə olundu, hansı təkliflər irəli sürüldü? Çox maraqlı keçdi. Onun üzərində dayanmamışdan əvvəl demək istəyərdim ki, Azərbaycan müstəqillik qazanından sonra ilk dəfə bu platformada, bu formatda, yəni Milli Məclis və Azərbaycanda fəaliyyət göstərən həm parlament təmsil olan, həm də parlamentdən kənardakı müxalifət partiyaların birgə belə bir iclası keçirildi, belə bir toplantısı keçirildi, belə bir müzakirə platforması ortalığa qoyuldu. Bu, son dərəcə ciddi əhəmiyyət kəsb edən bir hadisə idi. Mən çıxışımda da bunu söylədim. Bu, Milli Məclislə bütövlükdə Azərbaycanda fəaliyyət göstərən müxalifət partiyası arasında ciddi bir diyaloq idi,
ciddi bir müzakereydi ve konstruktif karakter taşıyan, demokratik mahiyet taşıyan, çıkış etme isteyenlerin her birine söz verilerek sona kadar onların dinlenmesine imkan yaratılan bir müzakereydi. Ve elbette burada kusurluk demek isterdim ki, böyle bir mühütü, böyle bir şeraiti yaradan hiç şüphesiz ülke prezidentin bugün formalaştırmış olduğu demokratik cemiyetti. Diğer bir taraftan mesdünenki dinlemelerin kesilmesinde hiç şüphesiz ki Milli Meclis'in sədri, hürmetli Sabiha Hanım Qafarovun da xüsusi rolu oldu ve bu uğurla necə deyirlər, onun necə deyirlər, faaliyetine xüsusi bir uğur kimi qeyd edildi. Bu belədir. Ve dinlemeler zamanı elbette konseptual bakımdan təqdim edilmiş olan kanun layihəsinin kabul edilmesi orada iştirak edilen partilerin mütləq əksəriyyət tarafından qeyd olundu. Yani konseptual olarak böyle bir kanun layihəsinin işlənilib hazırlanıb müzakirə olunaraq kabul edilmesine müsbət yanaşanlar daha çox idi. 15 partiyadan mən orada deməli qeydiyyat aparırdım. 15 partiyadan 9'u demək olar ki, bu baxımdan fikirlərini ortaya koydu. O 6 partiyanın içərisində də qeyri-müəyyən danışıqlar da oldu və bir neçəsi də bunun əleyhinə getdi. Xüsusilə olaraq onlar daha çox dayanırdılar 10 min nəfərin üzərində, daha çox dayanırdılar o 20 il yaşamaq məsələ rəqəmlər üzərində. Lakin mahiyyət isə onlar tutarlı argumentlər ortalığa qoya bilmədilər. Gəlin, etiraf edeyim. Mən tam məsuliyyətlə etiraf edirəm ki, onların çıxışlarında konseptual baxımdan və həm də bunun konsepsiyasına və fəlsəfəsinə mahiyyətinə uyğun olaraq ciddi fikirlər eşidilmədi. Daha çox ümumi sözlər, daha çox rəqəmlər üzərində fikirlər və daha çox emosional bir çıxışlar və mahiyyətdən kənara çıxaraq başqa fikirlər üzərində söz deyənlər də oldu. Lakin bütövlükdə mən dünənki dinləmələri uğurlu hesab edirəm və düşünürəm ki, bu ənənə bundan sonra da davam edəcək və biz siyasi partiyalarla ən müxtəlif mövzular ətrafında, ciddi platformalarda bu ənənəni davam etdirməliyik. Çünki bunun özünün siyasi sistemimizə çox mühüm və əhəmiyyətli tövbələr ola bilər. Nə qədər çox insanı dinləyirsənsə, onun hansı emosiyayla və ya hansı formada deməyin nasıl olmayaraq. Birinci, münasibətlərdə aydınlıqlar yaranır. İkinci, Milli Məclis diyaloq üçün, bütün müzakirə üçün açıq olduğunu ortaya qoyur və beləliklə Milli Məclisin üzərində gələn hücumlar səngiyir, ortadan qalxır və fərqli bir Milli Məclis haqqında fikir formalaşır. Digər bir tərəfdən onların söyləmiş olduğu fikirlərin içərisində rasional fikirləri götürüb qanunvericinin işlənməsində tətbiq etmək olar ki, bu da son dərəcə əhəmiyyətlidir və mən etiraf edim ki, Sabiha xanım Qafarova olduqca demokratik, pluralizmə çox sədaqətli, çox yüksək intellekti olan, yüksək mədəniyyət, siyasi mədəniyyəti olan bir spikerdir və bu həm parlament yığıncaqlarında özünü ifadə edir, həm digər platformalarda və dünənki yığıncaqda da mən bilirdim ki, Sabiha xanım Qafarovanın müəyyən etmiş olduğu xəttə uyğun olaraq bizim dinləmələrimiz uğurla getdi və mən bunu Milli Məclisə, Milli Məclisin fəaliyyətində uğurlu bir addım kimi dəyərləndirirəm. Fəzal müəllim, qeyd olundu ki, yeni hazırlanan qanun layihəsinə əsasən Avropa təcrübəsindən faydalanılacaq. Siz bir partiya sədri kimi, Ana Vətən Partiyasının sədrisiniz. Partiya sədri kimi yeni qanunda nələri görmək istəyərdiniz? Mən düşünürəm ki, bu qanun Azərbaycanın milli xüsusiyyətlərini, mentalitetini nəzərə almaq şərti ilə Avropa məkanında fəaliyyət göstərən və bugün öz cəmiyyətinə, öz dövlətinə töhfələr verən partiyalar kimi formalaşmasında son dərəcə ciddi rol oynayacaq. Və eyni zamanda bu qanun imkan verəcək ki, partiyalar təməkküllərsin. Yəni, çox sayılı partiyalar var. Elə partiyalar var ki, onların
özünden başka işlemi yoktur. Onlar istimai siyasi prosesler demek olarak işlek etmirler. İstimai rayın formalaşmasında onların yeri ve rolu görünmür. Tabii ki devletçiliğe, milli maraqlara tövbeler verebilmez çünkü komanda yoktur. Bu tür partiyaların ya sıradan çıkması ya da onların konsolidasiyası, yani temel güzleşmesi, birleşmesi prosesi gidebilir ki, bunun özü de çok ciddi bir siyasi uğurdur. Bir olandan sonra artık eğer Azerbaycan'ın siyasi mühitinde halse bir ona yakın partiya proseslerin gelişine ciddi təsir göstereceksa, elbette bu kanunun vermiş olduğu en ciddi tövbedir, en büyük değişiklikdir. Yani evvelkinden fark olarak. Evvelkinde bu cür yanaşmalar yoktu. Dünen böyle bir fikir de söylenirdi ki, bu deyilen fikirler məhdudlaşdırıb güya siyasi partilerin faaliyetini, güya partiyaların gelecek faaliyeti uğurla kurulmayacak. Kökünden yanlış idi. Aslında her bir kanunun en vacib felsefesi onun kanun olarak cemiyet tarafından kabul edilmesi ve ona emel edilmesidir. Bu kanunda evvelki kanundan farklı olarak hem de partiyaların üzerinde mesuliyet koyulur. Partiyaların faaliyetinde məhdudlaşma yok, ciddileşme, biraz sertleşme koyulur. Ki yani partiya kimi sen faaliyeti qurursansa, demeli hemen kanun çerçevesinde sen öz faaliyetini ile qurmalısan ki o hakikaten Azerbaycan devletçiliğine ve cemiyete tövbeler versin. Muhalifette dayanmak o demek değil ki bunun mesuliyeti yoktur. Bugün iktidarın ölkənin idare olunmasında büyük mesuliyeti var. Eyni zamanda muhalifette olan eğer siyasetle meşru olursa bunun da mesuliyeti var. Bunun da mesuliyeti hiç şüphesiz ki devletimize tövbeler vermektedir. Halkımızın milli maraqlarına hizmet etmekte tövbeler vermektir. Ve aynı zamanda iktidarın bırakmış olduğu səhvleri, nöksanları konstruktiv olarak, qərəzsiz, böhtanından kənar, tənqidi, sağlam tənqid üzərində mövqelerini ortaya koyup təkliflərini de vermədilər ki, iktidar müxalifətin görmək istədiyi cəmiyyətin müəyyən təbəqələrinin ortaya koymuş olduğu fikirləri de nəzərə alsın ve özün idarəçi sistemini təkmilləşdirsin. Aslında bu qanun qısaca olsa desek, həm də buna xidmət edir və partiyaların yerini bir daha təkid edib, yerini və rolunu artıracaq və cəmiyyətdə həqiqətən fəaliyyət göstərə biləcək, tövbələr verə biləcək uğurlu partiyalar üçün geniş meydanlar açılacaqdır. Təşəkkür edirəm Fəzan müəllim, çox sağ olun. Qonağım Ana Vətən Partiyasının sədri, millət vəkili Fəzail Ağamalı idi. Biz Fəzail bəylə yeni hazırlanan siyasi partiyalar haqqında qanun layihəsini müzakirə edirdik. Görüşənədək.